Vətəndaşların sosial problemlərini daim ictimailəşdirən region ASDEV-i 2024 bələdiyyələr adlı layihəsinin sorğusunu bu dəfə Cəllabad rayon Mikayilli kəndində həyata keçirib. Əməkdaşlarımız tərəfindən çəkilən kadrlardan açıq aydın görünür ki, vətən müharibəsində 6 şəhid verən bu kənddə qaz, işıq, yol, nə də ki internet xətti yoxdur. Bir sözlə, texnologiyanın inkişaf etdiyi bir dövrdə yaşamağımıza baxmayaraq, adı çəkilən Cəllabad rayon Mikayilli kəndində vəziyyət olduqca acınacaqlıdır. Xoş gördük, əziz izləyicilər. Biz Region ASDEV olaraq cənab prezidentimizin göstərişi əsasında ictimai nəzarətini daha da gücləndirmək məqsədi ilə hal-hazırda Mikayilli ərazisindəyik. Öyrənək görək, Mikayilli kənd sakinlərinin seçdiyi bələdiyyə olan münasibəti necədir? Mikayilli kənd sakini Əsənovallaşır Qəzənpəroğlu. Bizim bu yola, yəni heç bir nə yolumuza, nə heç nəyimizə bizim dövlət tərəfindən yardım olunmayıb. Öz vəsaitimiz isə buna həmin bu Xanəgə kəndindən bu kəndə qədər yolu özümüz çəkmişik. O vaxtdan bu vaxta qədər, indiyə qədər bizə nə yol, nə qazda bir kömək görürlər, nə işığı. İşıqdan da dəfələrlə biz demişik, torbaların sürücün gəldər, biçindəyiklər. İndi bir gedəndə kəndin içində baxarsınız, 10 minliyi var. 10 minlik aşıb. Ya hökmən adam vurmalıdır. Aşməlidir, adam vurmalıdır, mal qoyun tələfat olmalıdır, 2 gündə işsiz qalmalı, onsa gəlmə düzətməlidir. Baxmırlar, qaz dairəsindən gəlmişdilər, Xanəgəh kəndində gecikdə problemlərdir demişik. Gedib baxarsınız, evlərin dalında ağaclara baxarsınız, tut ağacları qalmayıb, kəsilib hamısı. Meşə korlanıb, Cəllabad rayonunda ərazisində demək olar ki, meşə qalmayıb da. Bizə nə stolba var, nə işıq çəkirlər, nə internet çəkirlər, nə qazımızla maraqlanan var, nə də yolumuzla. 8 kilometr uzağı yolda, 7-8 kilometr, rab olsun 8 kilometr. Tembolu Sərəz zastavası ilə bütün maşınlar da buradan gəlib gedir. Bu əskərlər buradan gəlib gedir. İlan vurur, yay vaxtı ilan vurur, gürzə vurub dəfələrlə. Çatdırmaq mümkün deyil yol. Məsələn, yağış oldu, palçıq oldu, qırğın oldu, saldırdı. Ya məsələn, saldat xəstələndi, əskər xəstələndi, onu qışda çatdırmaq qeyri mümkündür. Bizim burada bu yola baxmırlar, hər dəfə bizi alladırlar. Milli Məclisin deputatı Elman Nəsirova demişik, onunla görüşlərdə keçmişik dəfələrlə. Qardaş, bizim dərdimizə baxan yoxdur. Şikayətçilər iddia edirlər ki, kənd cəmaatının daimi istifadəsində olan örüş sahələri bir neçə şəxslər tərəfindən zəbt olunur. Hətta sakinlər onu da iddia edirlər ki, keçmiş bələdiyyə sədri işlədiyi dövrdə həmin torpaq sahəsini dolayısı yolla Mikayilli bələdiyyəsinin adına yox, həyat yoldaşı Abdullayeva Gülnisə Axan qızının adına sənədləşdirməklə hər il Baksel şirkətindən 1200 manat müqavilə əsasında aldığı pulu öz şəxsi hesabına köçürür. Mən kənd cəmaatı adından, öz adımdan sizə sonsuz təşəkkürümü bildirirəm. Region ASDEV-nin rəhbərinə öz təşəkkürümü bildirirəm. Bizim səsimizə səs verdiniz, siz gəldiniz və ümumi mənzərənin ümumi görünüşü öz gözlərinizə gördünüz. Və gördünüz, yəni mənim arxamda olan Baksel stansiyası yerləşdiyi ərazi Mikayilli mal örüşünə aid olan ərazidir. Yəni kənd bələdiyyəsinə aid olan ərazidir. Və mal örüşünün də özəlləşdirilməsi və yaxud satılması bu qanuna zidd hərəkətdir. Mal örüşünün bu günləri cəmaatın əlindən alınması bu kənd cəmaatının demək olar ki, kənddən köç olunmasına gətirib çıxardır. Niyə mən bunu əsaslandırıram? Çünki kətçini torpaq yaşadır. Kətçin torpaq olmazsa o yaşaya bilməz. Və bu günlərdə gördüyünüz mənzərə keçmiş bələdiyyə sədri tərəfindən mal örüşü adı altında başqasına özəlləşdirilib, satılıb, bələdiyyənin büdcəsinə gedən pul şəxsi ciblərə axır. Bu nə dərəcədə qanuna uyğundur, bu nə dərəcədə qanuna zidd hərəkətdir, mən bunu deyə bilmərəm. Bunu inşallah Allah deyəni, sizin çəkdikdən sonra hər halda müvafiq orqanlar bunu araşdıracaq və öz qiymətini, hüquqi öz qiymətini verəcək. Bizim istədiyimiz nədir? Mal örüşü cəmaata qaytarılsın, cəmaat rahat yaşa bilsin və burada müxtəlif məqsədli insanlar öz arasına yox, ümumi bələdiyyə büdcəsinə yığılan pulları kənd cəmaatının sosial rifahına, sosial yönümlü məsələlərinə xərclənməlidir. Birinci növbədə yola, ikinci növbədə özür istəyirəm, şəhid ailələri var, kasıb təbəqələr var, onlara xərclənməlidir. Bu günləri bələdiyyənin ümumiyyətlə fondunda qara qəpik pul da yoxdur. Çünki gördüyünüz sol tərəfdə mənzərə
bizim kənd cəmatının bələdiyyə torpağıdır. Arxa tərəfdə isə Məlikqasım kəndinin bizim bələdiyyə torpağının zəbt olunub, əkilir. İndi onu bələdiyyə sədri satıb, bağışlayıb, mən deyə bilmərəm. Amma bir məsələ mənim narahat edir ki, bələdiyyə torpağı bu kənd cəmatındır və kənd cəmatı burada nə qədər yaşayırsa, bu torpaq onlarındır və onlar istifadə eləmək qüdrətinə malik olmalıdırlar. İkili kənd sakini Aşı Vərzamın Qulamoğlu. Biz İranla sərhəd, qonşu sərhəd ölkədə yaşayırıq. Biz buradan baxırıq həsədlə, onların külək olanda işıqları yanır, bizim işıqlar yanmır. Görəsən səbəbi nədir? Onlarda yağış qar olanda maşınlar sərbəst işləyir, biz qalırıq palçığın içində. Görəsən buna səbəbi nədir? Hansı günahın sahibiyik biz? Mən onu bilirəm ki, dövlətimizin hansısa bir qərarı olanda, ümumiyyətlə müharibə rejimində bizim insanlar birinci canını atdılar. Ona görə bu balaca kəndin 6 dənə şəhidi var. Bu sözlər elə-belə deyilmir. Xahiş edirəm, bizim səsimizə qulaq asınlar, buna reaksiya versinlər. Yol haqqında mən birinci danışmaq istəyirəm. Həmin qrabil bizim kəndin ərazisində olan sərhəddən götürülür. Biz o kamaz sürücülərinin, insanların, ümumiyyətlə orada iştirak edənlərin qapımıza çağırıb çayını da veririk, çörəyini də veririk, qayıtlarına da qalırıq. Lakin axır nəticədə qonşu kəndlərə yol çəkilib, biz palçığın içində qalırıq. Bizim bu kəndin problemlərini biz deputatada demişik Elman Nasirova, lazım yerlərə də çatdırmışıq. Mən elə başa düşürəm, bizim bu sözlərimiz lazım qaydasında yerinə çatdırılmır. Adi baləcə bir külək olan kimi bizdə işıq söhbəti yoxdur. Bu qonşu ölkələr baxır, bunu görürlər, onlar da görürlər. Sərhəddə yaşamasaydım bu sözləri heç dilimə gətirməzdim, elə bura haqqında danışardım. Onlar oradan baxır, biraz külək olan kimi, onlarda işıq yanır, bizdə yoxdur. Bunun səbəbi nədir? 6 dənə şəhidi olan kənd, qəhrəman kənd, mən belə deyərdim. Niyə bizə səsimizə səs vermirsiniz? Bunun səbəbi nədir? Xahiş edirəm, bunu bizə başa salasınız. Bunun bir dənə səbəbi mən bilirəm ki, bura gələn insanlar, dövlət məmurları, bizim dərdimizi, sərimizi lazım yerə, lazım qayda çatdırmırlar. Ona görə də biz bu vəziyyətdəyik. Mən xahiş edirəm dövlətimizdən də, prezidentimizdən də, yerli orqanlardan da, bizim heç kimlə davamız, dalaşımız yoxdur. Biz öz hüququmuz haqqında danışırıq. Yolumuz çəkilsin, işığımız çəkilsin. 30 metrə mən odun alıb yandırmışam, yarın isiyə, yarın ağda, ağaclarımı həyətdə kəsmişəm. Niyə qaz çəkilməsin bura? Dünyanın hansı vaxtıdır, hansı əsrdir? Çox bərbad bir vəziyyətdir. Xahiş edirəm bizim səsimizə səs verəsiniz. İnsanlar köçüb gedir, qalmır. İş yox, yol yox, qaz yox, bir dənə tibb ocağı yoxdur. Mən öz canıma su köçürtdürmək lazım oldu, həkim belə məsləhət gördü. 20 manat maşına vermişəm, 10 manat su vermişəm, köçürdənə vermişəm, 30 manata başa gəldi. Hansı ki, bunun qiyməti 3 manat, 4 manatdır. Belə yaşamaq olmaz, valla. Mən həm kəndlərlə razıyam. Yəni, bu kəndin problemi kənd cəmatından başqa kimsə yaxşı bilə bilməz. Biz dəfələrlə bu cəmatla, bu cəmiyyətlə bizim dairənə seçilən deputat Elman Nəsirovun qəbulunda oldu. O cəmatı aldatdı, cəmata yalan dedi. Yaxşı, biz nədən danışaq? Və onda mən qeyd edeyim ki, biz bu vətəndaşlar, yəni Mikayeli kənd cəmatı qalib dövlətin, qalib vətəndaşlarla, bəli sağ olsun, sən Allah onu yaxşı vuruladı. Bəli, bu belədir. Elə olmasaydı, elə olmasaydı, bu günləri biz 6 şəhid verməzdik. Bu vətəndaşlar, Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Biz bu günlər o şəhidlərimizə borcluyuq. Və biz o şəhidlərimizə xatir qalmışıq kənddə. Gənc nəslimiz hamı yaxşı yaşamaq istəyir. Hamı gözəl yaşamaq istəyir. Amma bu kənd cəmatının haqqıdır yaxşı yaşamağa. Ona görə haqqıdır ki, çünki bizim dövlət başçımız dəmir yumruqlu dövlət başçımız var. Görünür, bunlar lazımı məlumatları bizim dövlət başçımıza lazım səviyyədə göndərmirlər, məlumatları çatdırmırlar. Bir tərəfdə mən qürurluyam ki, mənim milyardlar sayı ötmüş Çin dövlətin BMT-də dalğalandığı bayrağın yanında mənim Azərbaycan bayrağım dalğalanır. Mən ona görə qürurluyam. Qürurluyam ki, bu günləri mən tam torpağımızın sahibi olmuşuq. Və biz torpağımızın sahibi ola-ola, mən kəndimin torpağını niyə bələdiyyə sədri başqa kənd sahiblərinə satır? Nə üçün? Bu kənd cəmatının mal heyvan sağlama haqqı yoxdur, hüququ yoxdur, yaşama haqqı yoxdur. Siz bu cəmatın haqqına girməyin. Qoy, bizim mənim bu kəndim cəmatım, mən qarşı haqqımızı heç olmasa lazım səviyyədə yaşaya bilək. Onu biz lazım səviyyədə tələb eləyə bilək. Bizə, mən yenə deyirəm, danışmaq söz çoxdur, yol yox. Vurğuladılar, qaz yox, işıq dirəkləri 70-ci illərdə, 69-da çəkilən işıq dirəklərdir. Bu günləri 21-ci əsr, bir şey mənim üçün maraqlar, Avropa ölkələri, suni intellektlə
inkişaf elətdirilir. Biz hələ köhnə torbalardan əl çəkmək istəmirik. Qonşu kəndə internet çəkilir. Bu günlər bütün dünya internet ayaq üstündədir. Bəs mənim bu cavanlarım, mənim gələcək nəslim, o 6 şəhid verən kənd cəmaatı niyə bu günləri həmin o sosial layihələrdən geridə qalır? Niyə? Nə üçün? İttihamlara aydınlıq gətirən Cəlilabad rayonu Mikanlı kənd bələdiyyə sədri Xalid Əliyev Region ASTV-yə bildirib ki, ərazidə bir neçə şəxs tərəfindən torpaqlar zəbt edilib. Buna səbəb isə islahat dövründə vətəndaşlara verilən pay torpaqların düzgün ölçülməməsidir. Hazırda isə ərazidəki zəbtlərin aradan qaldırılması ilə bağlı Mikayıllı bələdiyyəsi tərəfindən əmlak məsələləri üzrə dövlət xidmətinə müraciət olunub. Vətəndaşların digər səsləndirdiyi teleqüllü ilə bağlı iddiamlar tərəfimizdən araşdırılıb. Məlum olub ki, keçmiş bələdiyyə sədri Mikayıllı bələdiyyəsinə aid olan torpaq sahəsini qanunsuz olaraq zəbt edərək öz mülkiyyəti kimi Baksel şirkəti ilə müqavilə bağlayıb. Həmin müqavilənin ləğvi ilə bağlı tərəfimizdən 2024-cü ilin yanvar ayında Baksel şirkətinə rəsmi müraciət ünvanlanıb. Murad Göytəpəli, İlham Seyfiyev, Hidayət Ağayev, Region ASTV, Cəlilabad.